kızım, senin de meseleni halledeyim. Neydi adın? Neçə gündür gəlirsən, hələ anlamırsan ki, mikrofon götürərək danışmaq lazımdır. Gülxanım, xoş gəldin. Nədir? Gülxanım dedim də, yəni. Nə istəyirdin, qızım? Mən boşanmaqla bağlı gəlmişdim də, xoş gəldin, xanım, sizinlə görüşmüşdüm. Dəqiq boşanmaq istəyirsən də. Boşanmaq istədiyin kişinin evində niyə gedib qalırsan? Çünki xoş gəldin, xanım, biz mənim çarəm yoxdur, inanırsın, biz bir yerdə kirayə qalırız. Ay qızım, çarən yoxdur, elə bir yerdə yaşa da. Yox, bir yerdə yaşaya bilmirəm, ay xoş gəldin, xanım. Mən o kim yaxşı yuvasını dağıdar ki, inanırsınız, mən... Ay xanım, pisdirsə boşanacağın kişiyle niyə hazırda bir evdə yaşayacaqsın? Mənim bir çarəm yoxdur, boşanandan sonra harada yaşayacaqsın? Sizə xayiş edirəm, mən 10 ildir deyir atam baxırda, yəqin ki bir yeri var. Dinleyin, icazə verin, mən də danışım, həyat hekayəmi dinleyin de. Yəni ki, görün, bilin ki, günah əgər məndədirsə, məni... Yəni, günahlandırarsınız. Mən 11 ildir onunla yaşayıram. Mən ər çörəyi yeməmişəm, ər geyimi geyinməmişəm. Gedin, baxın ki, xoş gədəm xanım, mənim uşaqlarım necə şəraitdə yaşayırlar. Məktəb bir oxumurlar. Onlar bir soruşarız ki, 3-cü sinifdə oxuyur mənim oğlum, qızım 4-cü sinifdə. Onlar A hərfini yaza bilmirlər. Niyə? 11 ildir mən bu fermalardayım. Özündən soruşunda, əgər yalan deyirəmsə, soruşun ki, yalandır. Mən bu fermələrdəyəm. Mən uşaqlarım təhsil... Mənim fermaya getməmişdi. Məni veriblər. Mənim fermaya getməmişdi. Xanım, məni veriblər. Mənim atam gidiyor. Fermaya gedim, ey xanım. Mən getməmişəm. Ay, Nurə xanım. O fermaya gedib, bir dəqiqə. Xoş gedəm, xanım. O ailə quranda belə gedib ki, uşaq olanlar sonra bu ana kimi uşağına baxacaq. Nə bilsin ki, yenə də gedib fermada mal temizləyəcək. Malın altın, malın altın təmizləmək pis işdir. Nə qədər orada işləyir, körək bunu qazanan, zəhmət çəkənlər var. Xanım, təkdə yaşamaq rahat deyil. İcazə verəndir sizə də yaşamaq. Fermada yaşamaq bəyəm, yüzlərlə qadınlar yaşayır. Fermada işləyir. Ay, qoy mikrofonu yerə. Vaxtət burada, xanım. Fermadan gözəl yer var. Bir yanda inəklər, südü, inəyi, yağı. Orqanik yeməkləri... Gəlin Gülnar xanımı göndərək-görək bir ay necə qalın. Belə məmnuniyyətlə gedərəm. Aykız, bir də gedirəm. Aykız, sən nə danışırsan? Aykız, sənə qurban olum. Ərə gedəndə görmürdü fermiya gedir. Birin doğmayaydı, ikisin doğmayaydı. 11 ildən sonra başa düşür. Aykız, xanım, bilirəm, bilirdi. O nə bilsin ki, fermada uşaq olandan sonra uşağa baxmayacaq. Yenə gedib fermiya gedir. Bir də gedirəm. O fermada 12 uşaq böyüdən analar olubdur. Yerində inək sağıb, tövlə təmizləyib, ər yeməyi bişirib, ailə saxlayıb. Bir vaxtı olub, bu gəlir uşaqını görə biləyir. Bu mən çöldə bir elə sözlər danışdı ki, mən çox yazdım gəlmək. Deyir, ərim deyir, ancaq deyir, 100 manat pul gətirdir bir çörək puluna. Yaşarmad o 100 manatdan hələ dala 5 manat da qoyar. Bravo sənə, Gülnaz, hala aldı sənə, hala aldı. İndiki zamanda qoymaq olmur. Mümkündür, istəyən qoyur. Çox gözəl qoyur, onun nümunəsi mənim bacımdır. Çox gözəl də qoyulur. Qadın istəyərsə, dağ yaradar. Qadın istəyərsə, dağı təpədən də aşağı deyir. Bəli, siz doğru deyirsiniz. Amma ki, bu xanım gələn gündən deyir ki, 11 ildə ailəliyəm, 10 ildə atam baxır. Düzdür mü? Ata nədən baxır? Bu oğlanın həyat yoldaşının abur həyasına baxın. Gəlin atasını almışsın. Görək, düz deyir ki, yalan deyir. Mən bu xanıma inanmıyorum. Pendir düzəldərdin. Satardın onu. Ne olar? Pulun da çox olardı. İcazə verərdin bizə danışaq. Buyurun, ağzınızdan alın. Mənim desin de desin. Fermalarda bizim, bax bu qadın. Elə güzel şəraitlər var ki. Yüzlərlə qadınlar yaşayır. Yüzlərlə analar. Akademik böyüdüklər o fermalarda, alim böyüdüklər o fermalarda. Müzakirə eləmirəm. Siz nə danışırsınız? Bu qadın istəsə o fermada cəhçalar yarada bilər. O qadının istəməyi. İndi bizim qızlar fermaya getməsinlər ki, gedəndə bu qız özü elə fermaya bir-birinə uyğun insanlardır. Hər kəsin bir seçimi var, hər kəsin bir özünün o yarı var. Mən fermaya getməmişəm. Bu qadın fermaya ərə gedib, orada da çalışmalıdır. Gedəndə hara getmişdin ərə? Biz qonşu olmuşuq, biz bir kənddə qonşu olmuşuq, mənim atam verib. Mən gedən gündən deyə bayram özü, dedi ki, səni mənə atam bir, üzr istəyirəm, bir puturqa məni satıb. Aaa! Dedim, inanırsın, deyib, mənim ev.
Ay kız mikrofon oy hanım, oy oy son dönemler sen. Hanım inanınız hoş gidelim. Hanım görüşürüz o nevden. Ben de ay yaşama buna. Benim bir günahım yoktu. Evden. Kederdin polise geldin beni. Zorla nere verirler. Zorla. Bir şişe araka satırlar beni. Bilirsiniz ben indiki kızlar kim değilim ki. Ben atam ne diyeyim onu yaşayacağım. Nece indiki kızlar kim oldun geldin çıktın buraya. İndi fermanı beğenmirsen ona göre indiki kızlardan değilsin. Benim yaşadığım hayatı ben 11 ildine çekmişim. 11 ildi benim yaşadığım. Elinden de gelmir ey hanım ki kesin inek saksı elinden de gelmir buna. Hiç ne demirəm. Bir dəqiqə də. Elinden de gelmir fermada olmuş elinden ineği mən saxmış o yalanın eşitdik ki ben. Bu insan eline heç nə gəlmir. Mən uşaqlarımı görə onu saxlayıram evdə. Heç nə. Nə bacarmır? Nə kənd uşağı nə bacarmır ki? Ay dostlar ben başa düşmürəm. İndi kənddə o bir dəfə getmişdim rayona. Baxıram ham oturub darvazanın ağzında. O boyda torpaq sahəsi. O boyda ay bala əkin, biçin, toyuq saxlayın, inək saxlayın. Valla ne bileyim yani hamı istiyor ki kentte de şehirdeki kimi paltar yuyan maşın orada olsun. Hatta qab yuyan maşın orada olsun. Ben de olmuyor, ben de tamam bunlar olsun. Başka adam hanım. Ama sen giden de bilirdin fermaya gideceksin. Gitmeyerdin o zaman. Atasını sen gelip de maraqlanın ki onun atası beni defalarla döyüp başka adam. Sen evlenende ara gitmiştin. Beni 5 ay yaşadım öldü. Kente, fermaya gitmemiştim. Yok, hayır, hayır, hayır. Özüme bakmışsan ona bak. Bana bakmıyor. Heç vaxt mənə ailə kimi bax, 10 ildə atam saxlayır. Ay xanım, yaxşı qadın özünə də baxar, evinə də baxar, ərinə də baxar, uşağına da baxar, gələn qonağına da baxar. Firmiyə baxsın, üç uşağa baxsın. Şimdi onun da geyiminə baxın, onun da geyiminə baxın. Üç dənə uşaq kim baxır, əli deyirsiniz ki, üç dənə uşağa baxır. Mənim geyimim onun əlinə heç nə gəlmir. O çıxıb buraya Afrikimə aləm etsin, o aləm etmə verən deyiləm. Bayram, heç nə verən deyilsən? Yox, heç. Bu ben uşağına vereceksin. Ben uşağıma vereceğim. Bir mesele var idi ki at eşek işleyir at yeri uşağıma onu görmeyecek yok, o. Uşağıma yok. Aa yok indi eşek işleyir at yeri güzel meseleydi. Bu eşek işleyir at yeri ama işleyir, bir dakika. İşleyirim ben istatçaydı işleyirim. Saat 9'da getirelim saat 11'de gelirim. Gelirim görürüm evde yok. Ben uşağlarımı atmaram. Atam zeng gelip ki çıkıp Hoşqadam hanımı vermişim. Ben ne cazası geldi buraya. Sığınıp gelmişim. Ben bu sıra alemiyeti geri gelip. Ben bu sözüme deyim. O alemiyeti veren değil. Ay kız bir dakika yollar. Ay kız sen dilotuyum sen. Sen benim. Seni eğer benim evimde olsan. Kızım seni bir günde yok, bir saatte yok, bir dakikada saklamadım. Ne oldu ki görmemiştim komşuları. Başkanım kamyon şimdi sizin geldiğinizde. Görmedin onu. Yani Allah size böyle gelin kısmet edemezsin. Görme günde de ay başkanım. Şimdi bakın da görme günde de. Onu ne sığınım gelmişim. Herkese karşı gelin ben size kömeğe isterim beni kömeğe. Neden değil? Gel çekeceğim. İnan ki benim bir günahım yoktu. Valla hoş geldin hanım. Ay hanım ailenin bu dergi dağından sensen. Görün ne gün dedi. O uşaklara atasız koymak isteyen sensen. Onun giyimini giyinmemişim. Dişler bu bunlar aslında. Benim 5 aylık uşağım öldü. Boğulu verdi dediler sen öldürmüşsün. Neçe yaşında evlenmişsin? Ailemi saymayayım hiçbir zaman. Anamı, anamı döyüm ben o. Anamı kolunu gömgeyelim. Yalan değil, araştırılsın ki yalan değil. Ben balalarımı isteyeceğim bayram. Ben uşaklarımsız bir günde yaşayabilmem, bir gün. Bir gün demirem ki, atalar sen gelebilirsin ama balalarımı benden alalım, yalvarırım. Aramızdan hiç yaşayabilmem. Benim anam üzül istiyorum. Benim elimde paltarım olmayıp anam da boşanım. Hem atamla anam da boşanımlar. Ben uşak olmuşum. Ben inanırsız ki hanım o Sumgat şehrinde işleyirdi. Ayda 2000 maaş alırdı. Derdim ki bayram ne olur bana de 5 cemanat pul verdi. Derdi ki sen ne tılasan kimezsin. Ben ismezsen özme layık bilip meclislere aparmıram. Kim dedi? Dedi bu bayram defalarını anamı ifre bağlasınlar dayılarım. Dayım bayağı bana diyor ki. Mikrofonu yak. Dayım diyor bana ki boşan. Çünkü biz uca 11 evde biz de eziyet çekiyoruz. Hoşgeldin hanım. Benim bir köçüm bibinin kapısında, halanın kapısında ama diyor ki gelme, gel üç şahına bak. Hay bana yola git. Kendi eliniz bağlanın.
çıxmasın efirə, desinlər ki, onun atası mənim üstümə balta ilə hücuma gəlib, dəfələrlə məni döyüb, inanırsın, tək kimdən ayrı sözlər. Söz verəcəyəm də sizi, xayşım. Səndən. Boşan günə, xayş edirə, boşan, gücün çatar aləməndi verərsən, o da özün bilərsən, ey vicdanın olsun, amma mənim uşaqlarımı məndən alma. Uşaqlar indi onun yanında. Uşaqlar hal-hazirə mənim anamın yanındadır. Bəs o kimdir ki səndən uşaq ala? Yəni ki, deyir ki, o alacamdır uşaqlar. O necə ala bilər? Götür mikrofonu görür. Hədə qorxuya. Əlindən uşaq alan olmayıb, birincisi. Mən özün 140 manatı öv tutmuşam Şabranda. Aha. Bir yerdə qalır. Uşaqlar əlindən anası baxır indi uşaqlara. Gəlmişim. Qaynanan. Qaynanan. Aha. Mən 140 manatı öv tutmuşam. Özüm mən istalçada işləyirəm. Saat 9 samamda gedirəm işə. Axşam saat 11-də, 12-də gecə evə gəlirəm. Şabran. Yazıq oğlan. Quran haqqı deyirəm. İlk dəfə bir kişini müdafiə edir. Baxız, gecəz maraqlanır. Yazıq deyir. 400 manatdaki... Burada deyirsən. 400 manatdaki maaş alın. 140 manat. Kamına azad gəlir çıxırdı, 200 manat özü də. Dəhşət. Valla, yazıq. Valla. Ay, qızım. Mən əlində onu uşağa almışam. Bir dəqiqə, deyən, deyən. Qızım, içki içir. Mən demirəm ki, içir gedəlim. Yox. Öyle şeyler yerim bu hoşgadan bana. Bir de mikrofonu koy yere, ben sual verende cevap ver. İçki içir, ya he ya yok. Mikrofon. Normal, yani normal hoşgadan bana, normal. Kızım, seni döyür. O döyüp, o kadar döyüp ki işkencelerle döyüp. Ama aslında deyim, işkencelerle döyüp hoşgadan bana. Eğer yalan derim, and olsun Allah üç defa 102'yi verir. Xayiş edirəm. Atamı ver, bir dəki əmmi ver. Vermişəm. Niyə görə vermişəm? Vermişəm. 102 deyir ki, məni döyüb. Ailə içindən 102-yə verilərsə, onların bir yerdə yaşaması olaraq mümkün olur. Bir saniyə icazə verin, qoyun bu oğlan bitirsin. Xanım, deyir işkəncə ilə öldürülmüş. Verməyib, neynə məldir? Kim öldürür? Bizi qoruyan qanunlar var. Əcəb elik verib. Bilirsin, niyə görə atıb? Xayiş, bir cəmə dəqiqə məni dinləyərdir. 102 vermək qanunlar var, verir 102-yə. Gör, sən nə əzab vermişsən ki, gör nə gündən qoyunur. 102 verə, yalanı deyib döyün məni. Aparla 102-də onu mindirir maşını, aparı yoxlatdırır. Gəli deyib, bizi nəyə ələ salırsa, hiç səni döyməyib yalanına gəlmişsən. Gəl, maraqlanır. Niyə görə getirmişəm? Ataman, Sevda xanım, Sevda xanım, bu yaxşı fikir deyil. Biz ailələrimizə dəyərləri öyrətməliyik, 102-yə verilməliyik. Yox, işkəncə verirsə, hüquq mühafizə orqanları var, müraciət etməlidir. Polisə müraciət etməlidir, kimə müraciət etməlidir ki, ata əgər onu bu oğlanın dediyi kimi, vaxtı ilə 2010-cu ildə mənim Gürcistandan ruhi psixoloji dispanserdən tapıb gətirdiyim bir butulka satılan 13 yaşlı Tamilla, bunu bütün Azərbaycan hatırlayır. Yəni, o vaxtı mən onu Gürcistandan tapıb gətirmişdim. Bir butulka satılmışdı atası tərəfindən. Bu qız əgər ata tərəfindən deyildiyi kimi bir butulka bu oğlana verilibsə, o atasının yanına gedəsi deyil ki, polisinə müraciət edəcək. O vaxtı verərdiniz. Onun atası mənə xətirimi çox sev. Birincisi, onun atası mənə xətirimi. Bugünkü günündə ona dalınca heç kimə. Birbirləri o günlə deyir ki, gedmə, lazım deyil bizə, boşanma. Mən özüm mənə boşanmaya gəlməmişəm. Xeyr, başqədən xanım, mənim bibimə 10 min pul borcludur. Niyə görə bibimə puluna? Mən barışmaq istəyirəm, belə hərəkətlə, belə... İstəmirəm sənlə yaşamaq. İstəmirəm sənlə yaşamaq mən. Mən bu kənddə olmuşam, bu kənddə olmuşam. Bilər, rəhmət soğmam. 10 min pul alıb neynəmsən? Bibisinin 10 minini. Nə 10 mini? 10 mini manatını. Gədən bir löv tikərəm, deməli. Yalan danışma sənə Allahın olsun. Yalan danışma bayram. Çox məlumatla verənlərə bıraq. Yox, bibidən alın. Ay qızım, bu barışmazsın. Elçi ilə. Elçilikdə bəyəm adama verirlər, ay xanım. Bu deyərlər ki, bu qədər aranızda itifdi. Yalan danışırsınız. Bir qadın ərini versin 102-yə. Bir kişi qadını haqqında xoşa gəlməyən sözlər desin. Və sonradan bir arada oturub, siz necə ailə olacaqsınız? Xeyr, ailə yox, boşanmaq mı istəyirdin? Üç uşağı necə doğmuş, hani boşanmaq istəyirdin? Niyə doğurdun üç uşağı? Tanımırdı da. Nəzər tanımırdı? Ay, yaxşı. Yaxşı, yaxşı. Allah, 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 Allah,
gəlib. Ayın axırı maaş gətirib verib ona. Sən deyirsən ki, sən düşmüsən kişilərin üstünə. Verəcəm səni məktəbə. Kişi gəlir arvadı yoxdur evdə. Gəlir çıxır xoşqadan. Mən kişilərlə qəsdim yoxdur. Kişilər mənim atam var, qardaşlarım var. Həyat yoldaşım olub. Amma haqqı haqq danışıram da qardaşım. İşdən gəlim qapını döyəm anası açır qapını üzünə. Açmalıdır da gəlir. Xoşqadan. Hə, bizimdə də boğazı yığılır. 11 il azdaymırdı. Hələ çox oturub səndə. Çox oturub səndə. Səndə çox oturub. Gəlmişəm. Mən 11 ilin qatili. Yox, bir dəqiqə dayanın. Bir dəqiqə dayanın. Bir dəqiqə dayanın. Sevdaxan, siz belə deyirsiniz ki, hamı aralansın, boşalsın. Bəyəm bizim analarımız bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə. Kimin ailəsində söhbət olmayıb? Həmən boşanmaq lazımdır. Üçün niyə doğurdur? Bir nömrəni bilmirəm, kənddən gəl balacasından, böyüklündən tutmuş ki, deyək ki, bayram nə təki oğlan olub kəndin içində. Böyük nə, böyük, balaca nə balaca. Bunu da deyərlər. Mən o diyorsun da, mən o kənddəyəm, verməzlər də, verməzlər də, vaxtında ki, bayram. Hələ gedmişəm, namusum, giriyətimlə. Haydın, bir dəqiqə, deyən Sevda, sən də deyən, mikrofonu qoy yerə. Sən birinci namus, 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 əxlaq demək. Qadında elə namus, əxlaq olmalıdır. Da nə olmalıdır ki? Məndə də o var. Çox şükür ki, məndə də o var. Deyirəm ki, bunu danışma. Qadın elə namus və əxlaq rəmzidir. Namus və əxlaq qadında olmalıdır birinci növbədə. Mən niyə onun atasını polisə verdim? Niyə verirdin? Mən gələsinlər, niyə görə verdim? İki dəqiqədən bir mikrofonu alıb gedin, soruşun mən necə. Necə olmalı içində polisə müraciət edən ailə üzvünü silmək lazımdır. Qəti şəkildə sizlə razı deyiləm və sizə etiraz edirəm, Gülnaz xanım. Sizə etiraz edirəm. Bugün nə qədər işgəncələrə məruz qalan uşaqlarımız, qadınlarımız var. Bugün öldürülən qadınlarımız var. Onlar vaxtında polisə müraciət etsəydi, vaxtında getsəydi, vaxtında ailələri sahib olsaydı, bugün onlar bizimlə birlikdə yaşayırlar. Sığınacaqda öldürülən xanım dəfələrlə polisə müraciət eləmişdi. Bir dəqiqə, hər ailənin axsaqqalı, ağ biçəyi, böyükləri var. Onlar yığışıb həll eləməlidirlər bunu. Canım, sən bilirsən neçə il əvvəldən danışırsan, 30 il əvvəldən danışırsan, indi bir ailədən 15 axsaqqal çıxır. Bildin mi? Bir ailədən 15 axsaqqal çıxır. İndi dünyaya qeyri-rəsmi övlad gətirən, haradasa utanar, geri çəkilər, girər bizə o zamanlarda, girirdi, görsənmirdə, amma onlar çıxır, pul var deyə, axsaqqal da ağı bir çəkdi. Ondan sonra süfrələrin başında oturur, hamı belə baş əyir, bildin mi? Yəni, axsaqqal ağı bir çək, o institut mən çox istəyərdim o da yaransın. Mən istəyərdim ki, kəndin, məhəllənin, qəsəbənin, rayonun, şəhərin, necə əvvəllər vardı, axsaqqalları, ağı bir çəkləri var idi ki, onlar girəndə hamı qalxardı ayağa. O yoxdur deyə polisimiz var, varsa işgəncə müraciət elə, döyür müraciət elə, hara müraciət edəcəksən, onlara müraciət eləyəcəksən, nə isə.